izleyiciler, bugün biz Azerbaycan'daki kitap nəşriyyatlarındakı vəziyyətlə maraqlanacaq və bu müzakirələri sizinle mən Aynes Press TV'nin əməkdaşı Cengiz Rüstəm aparacağım. Qonağımız isə Azərbaycanda yetərincə yeri olan tanınmış bir nəşriyyatın, qanun nəşriyyatının direktoru Şahbaz Bey Xudoğlu. Şahbaz Bey, hoş gəlmişsiniz. Şahbaz Bey, bu deməli Azərbaycanda kitab bazarı, nəşriyyat bazarı ümumiyyətlə belə desək deyəndə daha çox deyirlər inhisarçılıq var falan var, amma mən özüm bazarı biraz araşdım, buyurum ki inhisarçılıq yox, başlayıb ümumiyyətlə inhisarsızlıq var bu bazarda, çünki boşluq var, kitab yetərincə çap olunmur. Məsələn Rusiya ilə müqayisə edəndə bizdə bəlkə də 10 minlərlə dəfə aşağıdır vəziyyət. Rusiyada adam başına 5 kitab çap olunur. Bizdə nə qədər kitab çap olunur? Ha, bu monopoli söhbəti, inhisar söhbəti son vaxtlar bizim nəşriyyatın əleyhinə deyilir. Güya biz bütün kitab bazarını bazarına nəzarət edirik. Bu yanlışdır, çünki Azərbaycan kitabı ümumi satılan kitabların yalnız 25-30%-ni təşkil edir. Qalan 70% isə Rus, müəyyən faizi Rus, İngilis və Türk dilində olan kitablardır. Demək istəyirəm ki, ümumilikdə bizim kitab, Azərbaycan kitabı az satılır. Rus kitabından, İngiliz və Türkiyə kitabından az satılır. Ümumilikdə görürüz. Azərbaycan dilində buraxılan kitablar. Təbii, əlbəttə. Və bu məsələnin bir tərəfi. İkinci isə kitab elə bir şeydir ki, bu intellektual mülkiyyəti inhisara almaq mümkün deyil. Bu intellektual mülkiyyətdir. Yəni sən bunu inhisara ala bilməzsən. Çünki dünyada hər gün onlarla, yüzlərlə kitablar çıxır. Bunu hər bir nəşriyyat özünün zövqünə, marağına uyğun kitabları seçir və o cəmiyyətə təqdim edir. Bunu inhisarlaşdırmaq mümkün deyil. İnhisar nə haqqında danışmaq olar? Deyək ki, əgər dərslikləri bir nəşriyyatı yalnız nəşr edirsə, bu inhisarçılıq deməkdir. Əgər dövlət sifarişini yalnız bir nəşriyyat icra edirsə, yəni dövlətdən ayrılan pullar bir nəşriyyatın büdcəsində oturursa, hesabına oturursa, bu artıq inhisarçılıq. Sizə indi dövlətdən sifariş olur? Deyil, biz yalnız özümüz nəşr edirik, öz zövqümüzə uyğun kitablar nəşr edirik, öz tanıdığımız müəlliflərin kitabını nəşr edirik, təsadüfən heç bir kitab nəşr etmirik. Və təbii ki, özümüz nəşr etdiyinə görə istəyirik ki, bazarda bu yayılsın. Əks halda bizim sponsorumuz yox, bizim aldığımız bir yerdən yardımımız yox, heç bir yerdən yoxdur. Bu mənada özümüzü yaşatmaq üçün biz gecə gündüz çalışırıq, bazarla işləyirik, insanları kitaba qaytarmaq istəyirik, əmin edirik ki, onlar oxusa əgər kitab, həyatlarında yenilik olacaq, özlərini təsdiq edə biləcəklər və həyatlarını daha maraqlı və daha əyləncəli keçirə biləcəklər. Məhz o məqsədlə də biz kitabı təbliğ edirik, öz kitablarımızı xüsusən satmağa çalışırıq. Burada, əgər bunun adı inhisarçılıqdırsa da biz bunu edirik. Bu əslində normal bir kişiyə yanaşmadır. Yəni ki, bunu inhisarçılıq demək tam fərqlidir. Amma Şahbaz Bey, burada bizim, mən nəşriyyatda da çox oluram da bəzən. Qohuma qaraba, məsələn, bizdə də bilirsiniz, Amerikada bilirsiniz, yaşlı adamlar özləri kitab buraxdırırlar, məsələn, nə mənədə, gedir bir yazıcı ilə danışırlar, pul verirlər, onun haqqında roman yazır, 200 tirajdan buraxır, qohuma qaraba bayırlar. Bizdə də indi belə ədəbiyyat da mövcuddur, adamlar gedirlər nəşriyyatlara bağlayacaq, 100 tirajdan, 500 tirajdan kitablar çap elətdirirlər də. İndi ona görə də mən bu kitab nəşri ilə bağlı bir çox nəşriyyatlarla olmuşam da və adlarını çəkmirəm. Və onlarda da mən belə başa düşmüşəm, bədii şura falan yoxdur. Sizdə bədii şura var mı? Siz bunu dediniz, mənim Stieg Larsson'un romanı yadına düşdü. Orada əslində bu özdə 100 minlərlə satılan bir romandır. Orada söhbət ondan gedir ki, yoxa çıxmış qızını axtaran ata və bunun ölümü ilə bağlı İstintaqdan hər bir şeydən əlini üzür və üzünü jurnalistə tutur. Və jurnalist araşdırmağa başlayır. Bütün roman bundan ibarətdir. Və bunu yazan Stieg Larsson özü də əslində bir jurnalist idi, iqtisadçı jurnalist idi, araşdırmaçı idi. Bəli, yəni bir kitab var, o bir nəsil üçün buraxılır. Yəni mən deyək ki, uşaqlarıma öz nəslimlə bağlı bir kitab qoymaq istəyirəm. Şəcərəmi düzürəm, yazıram, buraxıram. Bunu onlara hədiyə edirəm. Azərbaycanda bu cür kitabları da gətirirlər kitab bazarına ki, biz bunu satmaq istəyirik. Qoy qalsın da bəlkə alındı. Qoy qalsın olmaz. Yəni bu qalmaq, baxın, bir bu qədər yerdir. Bir kvadrat şəhərin mərkəzində bir kvadrat yer 250 manatdır.
4 tane kitap, 5 tane kitap yanaşı, tabi 4 tane kitap, 5 tane kitap yanaşı koyulanda bu artık 1 kvadrat demektir. Ayda 50 dolardır. Elbette. Yani bunun bunun bir değeri ve parası var. Bunu bizim adamlar hükmen kıymetlendirmelidir ve bunun değerini bilmelidir. Orada hele bile kitap, gitmeyen kitabı oraya koymak mümkün değil. Ona göre bu kitap eğer kitap dükkanına gelirse demek bir, satılmak niyetiyle gelir. İki, bu kitap gelir getirmelidir. Hem satan, hem yazar, hem yerin sahibi gelir götürmelidir bunlar. Eğer bunlar yoksa onda o kitabı kitap dükkanına vermek ve kitap dükkanının o kitabı kabul etmek demeli ihtiyarı bile yoktur. O ki kaldı bedi şuraya. Elbette her bir neşriyat ciddi bir neşriyatın redaktörleri var. Ciddi tercümesileri var. Ciddi rey veren adamları var. Bu hele böyle değil. Yani bizim bıraktığımız bir kitap redaktör elinden keçir, mütexessis elinden keçir ve sonradan o gelir diye ki kitap pazarına ve özüne ya pis ya yaxşı rey alır. Elbette ki biz çalışırız ki bizim kitablar yaxşı rey alsınlar. Biz dünyanın en bak diye ki bizden çok uzakta olan edebiyatını bile biz okucuların yanına getirdik. Diye ki o kadar o el edebiyatı ki bu vakte kadar Azerbaycan dilinde hiç zaman. Deyin ki İtalya yazıcıları var. Ümumiyyətlə biz indi bizim esas məqsədimiz Avropa yazıcılarıdır. Hedefimiz oldu ki Avropa fikrini biz tercüme eləyək. Niye? Çünkü Avropa niye o necə oldu ki böyle bir inkişaf mərhələsinə geldi. Axı bu bunun bir temeli var. Bu temel yalnız siyaset değil. Bu hem de medeniyetdir. Dünyanı ülkeleri medeniyet irəli aparır. Yalnız siyaset yok. Yani o mənada bu fikir adamlarını Azerbaycan diline çevirmek lazım. Bu mənada ben bizim son çevirdiğimiz diye ki Pereira iddia edir ben necə axmaq oldum sonra Tatar çölü bunlar ele yalnız biri Fransa İtalya yazılar en çok Fransa İtalya bu cür ya bu cür burada hansı ki onların bəziləri heç Rus dilinde yoktu, bəziləri heç Türk dilinde yoktu. Elbette Avropada çıxıb ve bir kadar sesçiyi yaradıb ve yatıb. Böyle bir edebiyatlar da var. Hansı ki biz bunları tercüme edirik ve görürsen ki bunlar bir xalqın, bir medeniyetin inkişafı için hansı işler koydular, neler yaradıblar, insan düşüncesinde necə təsir edirlər, necə dəyişirlər. Yani bu edebiyat hükmən Azerbaycan dilinde olmalıdır. O mənada ki bizim insanımız inkişaf etsin. Edebiyat, eğer insan inkişafına, eğer İnsan mühitində daha yaxşı yaşamağa xidmət etmirsə, onda ədəbiyyatın xeyri yoxdur. O xidmət etməlidir hükmən. Yəni, əgər bir, mən həmişə deyirəm, şübhəm yox, bizim Azərbaycan ədəbiyyatı, Azərbaycan ədəbiyyatı klassikası var, Nizami, Füzuli falan. Amma mən istəmərəm Füzulinin xalqı bugün də olsun. Yəni, mən istəmərəm Nizaminin xalqı bu cür düşünsün. Mən istərəm ki, daha inkişaf etmiş olsun. Yəni, əgər Füzuli varsa, bugün Füzuli qədər yüksəyə qalxan bir yazar yetişmirsə, bu fəlakətdir. Bu deməli, qısırdır. Bunun davamı yoxdur. Amma bu davam olmalıdır. Davam olması için nə lazımdır? Yeni ədəbiyyatlar bu bilə gətirməlidir. Müasir dəbi bilsin, bazarı bilsin. Yalnız dəbdən söhbət getmir. Yəni, ədəbiyyat, ədəbiyyatın içində doğulur və yaranır və böyüyür. Bu cürdür. Yani edebiyattan kenar edebiyat olmur. Edebiyatın bir mühiti var. 5 gün yazmasan, 10. gün yazabilmeyeceksin. Gerek daim yazmağı məşk edesin. Bəli. Yani budur. Yani demek istiyorsun ki, nəşriyatın bir misiyası olmalıdır. Öz bir misiyası ki, bu mən çünkü belə deyim ki, çox nəşriyatlarda misiyanı ancaq belə gördüm ki, kimisə kitabını çap edib, pul qazanmaq. Nəşirlər bizdə, müəlliflərdən pul istəyir. Sizdə necədir? Baxın, bu cür nəşriyatlar var. Bizə də elə bir adam bəzən üst tutur ki, mən ondan imtina edə bilmirəm. Yəni deyir ki, mənim kitabım var, bunu nəşr eləmək lazım. Bu müddətə tez lazımdır. Ona görə sənə üst tutdum. Ərk edirəm, sənə üst tutdum. Nə bilim, haqqım var, sənə üst tutdum. Bəs sən etməlisən, daha kim etməlidir ki? Salam mələkimiz var. Salam və s. və elə axır. Mən bunları edirəm. Amma nəşriyyatın əsas yaşayış mənbəyi bu olmamalıdır. Nəşriyyatın əsas yaşayış mənbəyi bazar olmalıdır, satış olmalıdır. Bıraktığı kitabı satmalıdır. Satışdan gələn pula nəşriyyatını yaşatmalıdır və yeni kitablar nəşr etməlidir və müəllifə də qonorar verməlidir. Yəni biz bu müəllifləri yetişdirməliyik. Bu müəlliflər Azərbaycanda olmalıdır ki, mən ona deyim ki, sən romanını yaz, qalan işlər mənim boyuma, qonorarımı da alacaqsın. Əlbəttə. Yəni bu olmalıdır. Bunun üçün nə lazımdır? Yazarları naşirə qarşı qoymaq olmaz. Naşirləri kitabçılara da qarşı qoymaq olmaz. Əksinə, bunların hamısını üz-üzə çevirmək lazımdır. Hamısını deməyən kitab mağazaları sahibləri.
Elbette kitapçılar deyilende bunu. Yani bunlar üz üze bir yerde işlemeliler. Eğer birlik olacaksa onda inkişaf olacak. Birlik olmayacaksa onda bundan daha beter bir güne kalacak. Bakın bir iki neşriyatın deyək, elinin oynan bizim bir neçə lahiyelerimiz var ki bu lahiyeler çok uğurlu oldu. Deyək, klasikler neşri edirik, dünya uşaq edebiyatını neşri edirik ve bunlar niye ki iki neşriyat bir yerde bir lahiyeni daha uğurlan hayata kestirir? Çünkü hərə öz payını orada götürür. Hərə biraz payını koyur, ümumi sayı artır və ümumi, kitabın ümumi dəyəri biraz aşağı inir və kitabın ümumi sayı artır. Oxucuların sayı biraz genişlənir. Hərə öz imkanından istifadə edir. Hamı eyni yerə, deyək ki, hamının fikri və bacarığı eyni yerə cəmlənir. O zaman kitabın uduş, deyək ki, bir uduş vəziyyəti yaranır. Yəni kitab udur burada. Ya, demek istiyorum ki birlik olarsa o zaman kitap böhrandan çıkacak. Şimdi zaten bu kitap indi böhrandan çıkır. Yani aslında çıkmaz üzere. Çıkmaz üzere. Azerbaycan kitabının da hizmet var. Değil Azerbaycan, mi? Bakın Azerbaycan kitabını ümumiyyətlə kitap dükkanları kabul etmiyordu. Çünkü alan yoktu. Yani illerle gelir orada toz basır, sonra müellif gelir. Hatta onu bazen kitapları uğurluyorlar. Uğurlasa da müellif gelir onun diye ki hakkını kitap dükkanından alır. Uğurlansa belə. O mənada illərlə qalan kitablar var idi. Bugün isə müəyyən bir hərəkət yaranır. Bu hərəkəti gəncliyi yaradır. Oxuyurlar gəncliyi. Oxuyurlar gəncliyi. Hətta deyək ki, universitetlərdən, təhsillərdən imtina edən gəncliyi belə kitablardan imtina etmir. Onlar kitabların yanına gəlir. Bax, sizin bir, tutaq ki, 200 səhifəlik kitabınız neçə başa gəlir? Məsələn, kitab mağazalarına neçə var? Bu biraz şey söhbətdir. Yəni kitabı bilməyən adam adətən, yəni mən istəməzdim bu sualı. Yox, hey, sizə neçə başa gəlir? Bu bazarda neçə? Bilirsiniz necədir? Bir gəncin imkanı çatdırmı alma? Yəni demək istəyirəm. Sən Türkiyəyə girsən real bir normal bir kitab 30 dollardır. Bizdə məncə elə baha deyil. Bizdə elə baha deyil, amma həmişə də bizdə bahalıqdan şikayət edirlər. Bəlkə də indi bir şey var da, məsələn, tələbənin kitaba çatması üçün Türkiyədə ən müxtəlif yollar var. Bizim uşaqlarımız da Türkiyədə oxuyur. Kitabxanalarda kitabxanalar var, endirimli kitablar edirlər, ikinci el kitablar edirlər, sonra hansısa bir fond kitabı alır, tələbələrə bağışlayır, imkanlı adamlar bu işə cəlb olunur və s. Və tələbə kultu var Türkiyədə. Öyrətmən var bir şey var. Yəni tələbə bir yəni sən tələbə desən az qalır 60 yaşlı adam dura sənin qarşısında ayaq üstə. Yəni bir tələbə bir imici var. Buna herkes hörmət edir. Herkes qayğı göstərir ki, bu bizim gələcəyimizdir deyə. Azərbaycanda herkes tələbəni aşağılayır. Müəllimindən tutmuş, ondan sonra biznesmeninə qədər. Bir biznesmen görmədim ki, qanun nəşriyyatından gəlsin, 10 kitab alsın, onu deyək ki, filologiya fakültəsinin tələbələrinə paylasın, jurnalistlərə paylasın. Elə yoxda axı, görmədim yəni. Amma bu olmalıdır da, bunu bizim düşünən və gələcəyimizi düşünən insanlar etməlidir. Yalnız bunu bir istiqamətdəki tələbə aldığı təqaüd hesabına özünə bir şorba ala bilər, bir deyək ki bir çörək ala bilər, amma ondan kitab ala bilməz, mümkünü yox. Bu kitabı gərək əlavə ya hardansa pul tapsın, ya valideynləri kömək eləsin, ya kimsə kömək etsin, yardım etsin. Kitabı hər yerdə yardım, kitaba hər yerdə yardım edirlər. Baxın, Almaniyada ən böyük kitab büdcəsi olan dövlət Almaniyada. Burada kitabla bağlı hər şey istehsal olunur. Kitab böyük dövriyyəsi var. Çünki alman dilli əhali çoxdur və s. Amma bir neçə ölkə. Amma bu da burada da kitabda 10% dotasiyayla işləyir. 10% ziyanla işləyir. 10% hardansa yardım alır. Almaniyada. Təbii, əlbəttə. Fondlar yardım edir. Hansısa bəhanə bir yollar tapılır ki, kitaba dəstək olsun. Azərbaycanda kitaba heç yerdə dəstək yoxdur. Hətta mediada da dəstək yoxdur. Yəni media bir kitabı müzakirə edər, bir kitabı niyə satılmır sualı qoymuyor. Deyər ki, dostum, qardaşım, yazarım, canım, sənin yeni bir kitabın çıxıb. Gəl bu kitab haqqında söhbət edək. Gəl, çağırır onu, deyir ki, bax, burada bu romanda yazmışsan, bu nə bilim, nə düşünürsən, burada nə demək istəyirsən, sözün nədir, doğrudan mı bu belədir, yoxsa sən... Bir kitab müzakirəsi yoxdur Azərbaycanda. Ona görə yoxdur ki, jurnalist onu gələk kitabı oxusun, sonra bir həftə onu da indi təbii də. Yəni bu kitab kulvar söhbətimizdə dedik ki, Azərbaycan sürət əsrini yaşayır da. O sürətə görə də bax, məsələn, reytinqə görə bax, çox kitablardan yazılar yazmırlar. Çünki reyting vermir. Müəllifi incidirlər, deyirlər ki, sənin yazın. Qardaş, niyə reyting vermir? Baxın, mən Facebook istifadəçisiyəm. Mənim 5000 dostum var və əlavə olaraq 3000 izləyicim var. Bunlar ona görədir ki, kitab haqqında məlumat oxusunlar.
Yalnız qanun nəşriyyatının özdə heç kəsə biz dəvət göndərməmişik. 10 minə qədər bunu bəyənən var. Yalnız kitablara görə. Burada bir adam təsadüfi adam yoxdur. Bax, bir kitab orada qoyulur müzakirəyə, hər kəs öz fikrini yazır. Axı kitabı, niyə kitab? Kitabdan imtina eləmir bu xalq. Bu xalq kitab əhlinə əslində hörmət edir. Yazarları yenə də saxlayan bu xalqdır. Yəni ki, başqa bir şey yoxdur. Yoxsa əslində bu bizim yazarlar bir başqa bir ölkədə eyni bir vəziyyətdə çoxdan qırılmışdılar. Niyə? Çünki qonorar almırlar, bir yerdən kitabları satılmır. Nə olmadı? Yenə də bu xalq bu yazarı saxlayırdı. Amma çox vaxt özünə yazar imici verən adamlar görürsən ki, müəyyən qədər həm istedad baxımından... Yəni əslində bizdə indi belədir də, bir yazarlığı imitasiya edənlər var, bir də yazarlığa ironiya edənlər var. Yəni mən yazaram və mən yazara əslində ironiya edirəm, ironiya. Yəni mən əslində belə deyək də, kefli İskəndərəm. Bax budur. Çünki siz yəni mən bir ciddi bir yazar olaraq siz məni dəyərləndirmədiniz. Mən isə indi bir kefli İskəndər olacam. Onda siz mənə ağzıma gələni yazacağım. Yalnız ağzıma gələni yox. Yəni bir cəmiyyətdə hər halda yəni bu şeyə buna bir önəm verilməlidir hökmən. Buna bir diqqət cəlb olunmalıdır. Əks halda yəni olmaz. Yazmaq böyük bir mədəniyyətdir. Və bu mədəni bir işdir. Sən bunu bir mədəniyyətdən ayıra bilməzsən. Kitabı mədəniyyətdən ayıra bilməzsən. Bir daxili əxlaqları olmalıdır. Yox, heç daxili əxlaqdan söhbət edirəm. Kitab mədəniyyətdir. Kitab mədəni bir biznesdir eyni zamanda. Sən bunu öz xalqının həyatından, tarixindən, bugünündən ayıra bilməzsən. Ona dəstək verirsən, o böyüyəcək və səni də uğurlara aparacaq, deyək ki. Dəstək verməsən, olmayacaq. Deyək ki, təkcə bir Orxan Pamukun Nobeli bütün Türkiyənin ədəbiyyatını Avropaya yoluna açdı. Bugün Avropada ən çox oxunan, ən çox tərcümə olunan, baxsan statistika ilə Rus ədəbiyyatı deyil, Türk ədəbiyyatı. Artıq Türk Elif Şafak da orada. Yalnız Elifdən söhbət getmir. Elif artıq növbəti, yəni etmiş bir şeydir. Yəni ötmüş bir şeydir yəni. Elifdən sonra gələn xeyli yazarlar var. Var ki, artıq onlar Orxan Pamuk açdı yəni. Yəni Fransa ədəbiyyatı bugün necə dünya dillərinə tərcümə olunursa, o qədər də olmasa, amma ona yaxın bir məsafədə Türk ədəbiyyatı bugün dünya dillərinə tərcümə olur. Deyək ki, sən Fransada bir yazarın iki kitabı çıxandan sonra üçüncü kitabı başlanılır, artıq digər dillərə tərcümə olunur. Əgər uğurludursa, təbii. Bəli. Bizdə bax bu kitablar ki var. Sizdə məsələn tirajı yuxarı olan kitablar, neysə min tirajı çap olunur? Biz axı mənim rəqəmlərim mən özüm çox optimist danışıram. Amma açıqladığım rəqəmlər çox pessimist. Məsələn, deyək ki, bizim ən yaxşı... Baxın, o indi sual yarana bilər. Mən Nobel mükafatı laureatlarından Le Clisio, fransız yazısı, deyək, Orxan Pamuk, bunları çap eləmişəm. Amma bunlar min tirajla. Orxan Pamuk mintirajdır Azərbaycanda. Əlbəttə. Hər kəs tanıdığı bir təbii əlbəttə. Hər kəs. Əlbəttə. Yəni deyək ki, bu gün Fransa ədəbiyyatında Marc Levy, Vegbeder. Deyək ki, Rus ədəbiyyatında ən çox tanınan müasir generation Pelevin, Azərbaycan dilində bu heç oxunmadı. Yəni Azərbaycan oxucusunun çox spesifik bir xüsusiyyəti var. Yəni mən bilmirəm bunu. Deyək ki, dünyada ən çox oxunan 50 Shades of Grey, deyək ki, bozun 50 çaları. Grey'in belə deyək, daha biraz o tərcümədə qüsur var. 50 çaları, hə? Bu kitab dünyada neçə milyon satıldı. Amma Azərbaycanda biz bunu min tirajla buraxmışıq və hələ yerindən tərpənməyik. Yəni ki, nə bilim, bəlkə 100... Mənə elə gəlir ki, burada bir marketing problemi var. Çünki ümumi mətbuatdan dəstək yoxdur, müəyyən müzakirələr keçirilmir, xalq müzakirələr. Universitetlərdə məsələn müzakirələr keçirilmir. Razıyam. Bilirsiniz, ən əsası odur ki, kitab insanı uğura aparan bir dəyərə çevrilməlidir. Kitabla bağlı dəyərlər sistemi yenidən işlənməlidir. İnsanların beynində və təfəkküründə yenidən işlənməlidir. O zaman kitabın sayı artacaq. Yəni, dəyərlərin yenidən dəyərləndirilməsi zamanıdır. Biz kitaba başqa cür baxmalıyıq. Bir kitabı oxuyan adamla, bir oxumayan adamı hökmən bir-birindən fərqləndirmək lazımdır. Yəni, bir atasının pulunu aparıb imtihandan para ilə imtihan verən adamı öz zəhməti ilə imtihan verən adamdan fərqləndirmək lazımdır.
bir dil bilənlə iki dil bilənin maaşı fərqli olmalıdır. Üst dil bilənin maaşı daha fərqli olmalıdır. Yəni demək istəyirəm ki, bu fərqlər qoyulanda artıq kitab özünün qüdrətini göstərəcək. Əgər ədalətli bir cəmiyyət olarsa, düzgünlüyə söykənən, seçim düzgünlüyünə söykənən bir cəmiyyət olarsa, o zaman kitabın gücü də gəlmiş olar. Yoxsa təsadüflər hesabına kimsə gedir, deyir ki, mən neyim, mən oxuyuram, onsuz da mən gedib filan yerdə işləyəcəm və yaxud filan, ondan uğur qazanmaq mümkün deyil. Bu müvəqqətidir. Bu da keçid dövrünün problemləri. Bu bir zəlzəliyə bənd olan bir şeydir. Keçid dövrünün problemləri. Azərbaycanda normal keçid dövrü başa çatandan sonra... Məncə keçid dövrü çoxdan başa çatır. Nə çeşid keçiddir? 2006-cı ildə müstəqilliyini qazanmış dövlətlər var. O qədər rahat yaşayırlar ki, heç kitab... Baxın, bir Montenegro, 600 min əhalisi var. Xalid Hüseyninin kitabı yenicə Avropada nəşr olunan kimi ingilis dilində. Bir həftədən sonra orada nəşr olunmuş. Montenegro demək olar ki, İtalyanda, böyürüdür, oranın turizmi var. Yox, yox, bu təzə 2006-da müstəqilliyini qazanıb. Serbiyadan ayrılırlar. Yox, yox, müstəqilliyini qazanıb. Oranın turizm mərkəzində var. Ama kitab şeyindən söhbət gedir. Yəni, mənənin səviyyəsi biraz yuxarıda Montenegro'da. Yəni, demək istəyirəm ki, kitab 30 minlik bir Cəlilabadda bir kitab dükanı yoxdur. Yox, çox şəhərdə 30 min kitab. Gəncədə yalnız bir kitab dükanı var. Lənkəranda yoxdur. Naxçıvanda indi kitab dükanları açılmağa başlayır. Şəmkirdə indi nəsə orada bir gənclər mərkəzi var və orada kitabxana yaradıblar. Sumqayıtda 1-2 kitab dükanı var. Bir kitab dükanı var, səhv etmirəm. Ümumiyyətlə kitabxana var ya yoxdur, bilmirəm. Bakının yalnız mərkəzində kitab dükanları var. Yəni kitab eyni zamanda adamların əldə etməsi üçün asan bir yola çevrilməlidir. Dükana mən getmişəm, bizdə bilirsiniz ki, yeni illə bağlı cəmaat birbirinə şokolad hədiyə edir. Bizdə bəzi insanlar kitab hədiyə edir. Yəni ki, bu ənənə qayıtmaqdadır. Mən oraya girdim, orada aldığım çox xarici Azərbaycanlılar idi. Yaponiyadan gələn türk, nə bilim, İrandan, məsələn, bu 5 mərtəbə yox, Təzəpir tərəfdə bir dükana girmişdim. Kitab dükanı. Hə, kitab dükanında aldığım çox xarici idi. Yəni ki, gəlirdilər, türkçə kitab alırlar bizim. Hə, orada bir dükan var, çıraq dükanı çıraq var orada. Orada xarici ədəbiyyat satılır. Orada hələ Azərbaycan ədəbiyyatı ora girməyib, amma... Bu xarici ədəbiyyata dönmək istəyirəm. Girişdə dediniz ki, 30% bizim. Amma mən indi türkçəsini indi hamı başa düşür, biraz rusca da başa düşürəm. Yəni, ingilis dilli ədəbiyyata da böyle fikir verəm. Mən görəm, o xarici ədəbiyyat o qədər də keyfiyyətli deyil. Biraz zərərli ideyalar gəlir o kitablarından. Nədir məsələn? Məsələn, Türkiyə türkçülüyündən tutaq ki, baxsan gənclər oturur, ancaq kvantum nəzəriyyəsi oxuyurlar, nə bilim nə. Yəni ki, bunun Azərbaycan özünə uyğun kitab. Siz necə? Yəni kitab insanı zorlamamalıdır. Yəni biz akademik kitabları, sən deyə bilməzsən ki, sən yalnız bəlkə səfirləri oxumalısın. Yaxud Marksın 100 min tənhalığını George Orwell 1984 hökmünü oxumalısın. Elə deyil, yox. Bəlkə bu Agnes'i oxuyacaq. Yox, yəni bəlkə bu alternativ yoxdur. Yox, var. Məsələn, hansısa magiya kitablarını niyə oxumalıdır? Yox, var. Ümumiyyətlə baxın, neçə kanal var? Bizdə bu arada bir onu. Adama sən deyə bilməzsən ki, aynəsə bax. Adam amma orada seçim edəcək özünə. Ona baxsın. Kitab da elə olmalıdır. Hər kəs müstəqil seçim. Bizim çeşidimiz azdır. Rus dilində açırsan ancaq magiya, belə. Yox, Rus dilində də ciddi ədəbiyyat oxuyanlar var yani. Oxuyanlar var, amma masanın üstündə ancaq o kitab var. Yox, elə deyil. Deyək ki, niyə görə? Axı, baxın, Qızılgülün rəngi, Qızılgülün adı, Umberto Eco. Ciddi ədəbiyyat deyil, var o. Bizdə ən yaxşı satılan əslində ciddi ədəbiyyatlar. Deyək ki, Nietzsche'nin, Zərdüşt belə demişdir, daha yaxşı satılır. Nəyə ki, baxın, sevgilim John, sevgili John. Və yaxud Erich Fromm'un kitabı daha yaxşı satılır. Nəinki məsələn Begbederin 99 frank. Yəni mən demək istəyirəm, ki bizdə hər şey əksinədir. Yəni dünya bazarında amma bu əksinədir. Deyək ki Begbeder daha çox satılır. Hə, orada bestsellerlər ədəbiyyatı var. Yəni onlar o mərhələni keçiblər artıq. Yəni onlar Fromm'u oxuyublar, onlar Nietzsche'ni oxuyublar, onlar nə bilim. Nietzsche bizdə 90-cı illərdə dəbdə olan bir şeydir. Yox, amma yəni Azərbaycan dilindən söhbət gedir. Azərbaycan. Freud... Yox, mən rus dilli ədəbiyyatdan gedirəm. Yox, Freud'u oxuyublar, amma indi biz bunları tərcümə edirik. Bunlar axır. Bilmirəm, mən azım yox. Yəni demək istəyirəm Türkiyə və Türkçəsində və Rus dilində gələn ədəbiyyatlarla.
biz rəqabət elə bilən biləcək ədəbiyyat yaratmalıyıq da. Tərcümə olsun istəyir yerli ədəbiyyat, yerli ədəbiyyatçılarımız. Baxın, indi biz nə mən bir söz dedim. Dedim ki, biz kitabı qəzet kimi buraxmalıyıq. Yəni o mənada ki, bu gündəlik həyatımızın bir ritminin tərkib hissəsinə çevrilməlidir kitab. Yəni necə ki biz mətbuatı izləyirik, filan kitabı da o şəkildə izləməliyik. 1-2 saat adam gündə kitab oxumalıdır. Yox, oxumaqla bağlı demirəm. Yəni mən demək istəyirəm ki, bu kitab əgər deyək ki, ingilis dilində Dan Brown'un bir kitabı çıxdısa, bu həmin an eyni vaxtda Azərbaycan dilində bu çıxmalıdır. Çünki mən naşir olaraq mənim bacarığım onda olar ki, onun əl yazmasını əldə edim. Və bu paralel şəkildə çıxsın. Biz buna doğru gedirik və bu da olacaq. Uzaqbaşı 1-2 ilə olacaq. Yəni ingilis dilində çıxan bir ədəbiyyat dərhal Azərbaycan dilində çıxacaq. Rus dilindən çıxan, deyək ki, rus yazarıdırsa, dərhal Azərbaycan dilində. Söhbət dünya kitab bazarını istiqamətini müəyyən edən müəllif və kitablardan gedir. Söhbət yəni ki, unudulmuş yazarlardan gəlir. Qafar bəyəni, çox sağ olun, bax, verilişimiz sona çatmağı görə, mən çox maraqlı danışdınız, ona görə də burada problemlər çox idi, kitabın yayın problemi var idi, filan var idi, amma siz bu yaradıcı məsələlərə daha yaxınsınız və ona görə də təşəkkür edirəm ki, daha geniş açdınız və bu yer daha Azərbaycan xalqı üçün elə sizin bu söhbətiniz çox önəmlidir ki, gənclərimiz kitaba, o kitabın maraqlı dünyasına qayıtsınlar. Bir daha izləyicilərimizə xatırladırıq ki, bugün biz Azərbaycanda kitab bazarındakı vəziyyəti, nəşriyyat bazarındakı vəziyyəti araşdırırdıq, müzakirə edirdik. Qonağımız Azərbaycanın tanınmış nəşriyyatlarından biri, Qanun Nəşriyyatının direktoru Şahbaz bəy Xudoğlu idi və ümid edirik ki, biz Azərbaycan xalqı yenə də kitab gündən günə kitab olan marağı artacaq və gənclərimiz, kitablarımız bizim gənclərimizi dünyanın müasir dünyaya uyğun tərbiyə edəcək. Sağ olun, sağlıqla qalın, təşəkkür edirik. Sağ olun.